Bu sözü gəlin desə, oğul anası inciyəcək. Kürəkən desə, qız anası inciyəcək. Əşi harda olursa olsun, heç bir fərqi yoxdur. Bu, qaynana yanında olsun, əmi dostu yanında olsun və yaxud bibi olsun, xala olsun, hər zaman ürəkdən deyə biləcəyimiz və israrla deyə biləcəyimiz bir söz var ki, o da anamın yeməyindən yoxdurdu və biz artıq başladıq. Bugün də bizim çox maraqlı iştirakçılarımız var və mən onları səbirsizliklə bura dəvət etmək istəyirəm. Beləliklə, sevilən cütlüklər gəlir bax bura, həm ikisi də aktyor və aktrisa olan artıq gəlirlər. Gəlinə, Hüseyin və Gültaş gəlir. Bax, bugün bizim qonağımızdır. Xoş gördük sizi, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Necəsiniz? Təşəkkürlər. Bir də sizə yaxın gəlir. Və sizin rəqib komandanız da var ki, onlar da iki qardaş, iki əmoğlu. Necə lazımsa burada iştirak edəcəklər, yemək hazırlayacaqlar və Akşinlə əmoğlu Əli gəlir. Akşin bəy, gəl. Bizim çox sevdiyimiz sazmen. Necə lazımdır ifalarında hər zaman könlümüzü şad edən. Xoş gördük Əli. Və başlayırıq. Rəqib komandanı göndəririk otağa. Gültacla Hüseyin əyləşirlər bizim istirahat otağında. Oradan canlı-canlı izləyirsiniz rəqib komandanı. Sizi isə Əli. Sən, bax, burada dayanırsan, mən Akşinlə birlikdə gedirəm mətbəxə və səncə bunun içində nə var? Nə ola bilər? Bunun içində olsa... Hər bir şey ola bilər. Hər, ola bilər. 5, 4, 3, 2, 1 və... Açılmaq istəmirdi. Bu nə də boş ödənir? Ola dostu, konseyi var ya, nədə ki? Gəl indi, bax görəm. Bu nədir bu? Bəlkə açasan onu. Aç. Aç onu, baxaq görək nə var onun içində. Aç amma ehtiyatla. İçərisində nə çıxsa nə hazırlaya bilərsən. Bax, indidən yavaş-yavaş ətri gəldikcə tez fikirləşə bilərsən ki, sən Allah ehtiyatda ol. Görün, görün. Tox ki, qarğıdalı çıxdığında nə bir şey var? Qarğıdalı orada. Belə cücərtisi görsəndi. Qarğıdalı. Qarğıdalı. Buna deməli, salat hazırlamaq lazım. Qarğıdalı yavaş-yavaş açmağındadır. Salat, salat. Nə hazırlaya bilərsən? Toyuq salatı. Konservləşdirilmiş qarğıdaldan toyuq salatı. Aha, əla, əla. Buna lazım olan ərzaqlar nədir? Nələr lazım olacaq? Onlar beynində formalaşdır. Akşin yavaş-yavaş konservanı açır, amma onu demək istəyirəm ki, bu ingridiyyətlərin yığılıb, gətirib bura qoyulması üçün deyiləcək starta... Deyiləcək startın üçün? Elə start! Başladıq! Akşin bir dəqiqə gedir tez elə! Tez Akşin, tez elə yumurta! İngridiyyətlər! Haradadır, nə yumurta? Tez! Tez! Nə qədər? Yumurta, 2 dənə, 3 dənə. Akşin, cəld ol, heç bir ingridiyyətə çatdırmayacaqsən, 50 saniyə. Üç dənə yumurta, sonra düyü. Hansı? Yumru, uzun. Yumru düyü. Akşin, gəl, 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 cəld ol. Tez, bax, burada yumru düyü, nə qədər lazımdır? Qoy götürsün sonra, eləyə. Hara, hara boş olmaq mələ. Ora, ora, masanın üstünə, masanın üstünə. Duz, duz. Duz, masanın üstünə qoy, masanın üstünə qoy, bax, gedir masanın üstünə. Gəl, gəl, Akşin, gəl, duz burada, aha. Başqa, mayonez, mayonez lazımdır, duzu götür. Tez-tez-tez mayonez soydu şunun içində. Mayonez. Başqa nə lazımdır? Fili. Toyuq filesi. Toyuq filesi. Əla, onu qoymasan üstündə. Onu qoymasan üstündə hər birin qızıya tək-tək götürülməlidir. 15 saniyə. Mayonez. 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 Başqa nə lazımdır? 8, 7, tez, 6, 5. Dur, yax. Qızartmayacaq bunu. Yox. Tez, 1, 0. 0, stop. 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 Bir danışdım, bir danışmışsın. Ay qardaş. Yağ lazımdır, bu yansın. Elə bil ki, 5-5-in hazırlanmasına 10 dəqiqə qalır. Bir tezik. Yox da, oldu da. Onları bir tezik yapmaq lazım. Qardaş, bizə musiqi deyilə, müzəlbirdiyilə, oradan sazı gətir, qaçım, gedim, gəlim. Onlardan nə hazırlamaq lazım? Mən neyiniyim bunu? Qaynadaq bunu, hanı? Qarğıdalıdır, yumurtadır, qoyuq filesi, düyü. Salat. Bundan salat olar, hə? Olacaq. Yaxşı, qoy olsun. 15 dəqiqə vaxt və 15 dəqiqəyə biz start veririk. Başladıq. Su qazan. Mənim məsləhətim odur ki, bax, qəfədandan su götürərsən.
Qaynar su götürəsən. Biraz zəld axşam. Elə də axşam. Ağır qazanı bir götürək, qazanı bir götür. Deyir qazan burada, qazan burada. Qazanlara bax. Maşallah, maşallah. Elə bil ki, bura ticarət mərkəzidir. Ürəyin hansı ölçüdə istəyir qazan var burada. Tez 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 cəhd ol. Yumurta yanır, yanır. Qazanı qoyan kimi yanır. Yumurtanı qoya. Filenə at, toyuq filenə at. Toyuq filesi yumurta necə qayğanaq olmalıdır yoxsa? Soyut, hamısı soyutma. Hamısı soyutma. Ümumiyyətlə, iki əmoğlu bir yerdə harasa bir qastrolda və yaxud harasa gedir. Bütün dünyanı gəlmişsiniz. Gəlmişsiniz bir yerdə. Yaxşı, orada yemək neyib? Bunu da yandır, yumurtanı da şeyləyək. Dönərlə, fast foodla, sən də şey olur. Yox, fast food elə sevən deyilik. Bəs kim hazırlayıb yeməyi yaxşı? O, mən səhər-səhər kim tez durdu oteldə və düşürdü otelə, biz gedəndə oteldə qalırız. Axşın yeməyi hazırladığı gün daha dinlə ki, pəhri saxlamışsın da. Ay qardaş, bizə... Bağda zaten hazırlayırıq. Bizə dənə kebabı. Qastrolda olanda hazırlayırıq. Əli bir dənə o kalapur bişirir, qırğın, müsibət. Əla. Bunu da yandırda zəhmət olmasın. O da yandır. Yumurtalar, yumurtalar. Sobanın üstünə qoy, hə, avtomatik özü yanacaq. Yumurtaları əlavə edirik. Bu qaynayan yumurta. Yumurtanın yaxşı bişməsi üçün nəyəmə lazımdır? Deyirlər, qabığın soyulması üçün duz atırlar. Yox, qoy qaynasın. Qoy qaynasın, sonra düyünü də. Səs ver qaynasın da. Səs verim də. Oradan bir səs ver, yumurta bişsin. Oradan bir səs ver. Qəşən bir səs. Seçdin. Bunların hər biri bişməsi üçün vaxt aparır. Misal üçün, toyuq filesini əgər bölüb doğrasaydı, bu 4-5, maksimum 7 dəqiqə bişə bilərdi. Dövlət də, nə var ki burada? Ay, sağ ol. Yumurtanın özünün bişməsi su qaynama dərəcəsindən çatdısa, qaynama dərəcəsindən çatmaq üçün də 4 dəqiqə vaxt gedir. O 4 dəqiqədən sonra da 7 dəqiqə ərzində tam bişir. 4 dəqiqə ərzində sarısı çiğ qalır, ağı bişir. 3 dəqiqə ərzində tamamilə çiğ qalır. Aha. Yəni 7 dəqiqədə orada. Sağ olsun. Bunlar axı vaxtları gedir. Şef bizə kömək elədi görsə, dedi bunu... 12 dəqiqə vaxt var, 12 dəqiqə ərzində. Hələ mən düyünü bişməsini demirəm. Düyü biraz gezmiş. Yumru düyü özü 12 dəqiqəyə bişir. Sən bilirsən ki, bu aşdır, bu plov bişəndə düyü... Qaynamır. Aş yox, ay axşin. Bu aş deyil axı. Yox, bu qaynamalıdır da. Bu salatdır. Adı nədir bu salatın? Adını qoyabıyıq da, bəraqma. Səbr elə, səbr elə, axırda görəcəksən. Bax, onu da deyim ki, iki əm oğlu buradadır və bütün izləyicilərimiz artıq sizin üçün də bax, bu şərait yaradıldı və kim ilə istəyirsə, əm oğlular da, xala qızları da, xala öz bacı oğlu ilə, bacı qızı ilə, bir sözlə, ən yaxın qohumlar, bax, gələ bilər bura. Mən qohumlarımı demirəm, ha. Ən yaxın qohumlarımızla birlikdə gəlib burada iştirak edə bilərsiniz. Yarışırsınız, ən sonunda bizim sponsorumuz Eurolux-dan hədiyə qazana bilərsiniz və yaxud da pələngin aldığı turşulardan apara bilərsiniz. Həm. Deməli, bu qaynasın 10 dəqiqə vaxt var. Thank you.
Hələ mən bu qədər yarışlar gördüm burada. Belə bir salata hazırlayanı heç çox görməmişəm. Amma əslində mənim də belə bir hazırladığım salat var, həmişə evdə hazırlayıram. Sadəcə məni təcrübələndirən odur ki, çatdıracaqmı bu saatı? Elə yumurtanın yaxşı qaynamağı məncə bir... Salatdır da. Çünki əslində salat olduğuna görə yox, oradakı ingredient sayına görə bizdə vaxt verilir. Görək də, görək indi bu rəqib komanda olan Hüseynlə Gültac orada nə hazırlayacaq? Mən keçirəm, akşın girin yanına, akşın! Burada nəsə olub aparmalı. Mütləq. Evroluxda nəsə bizim olmalı. Mütləq. Bu suyu süzür. Suyu süzər, mütləq. Suyu süzür nə deməlidir? Aşı süzən yoxdur, nəsə bilir. Deyir, orada, orada. Bax, onlardan götürə bilərsən. Aha. Qardanlı süzdür. Süzəndən sonra soyuq suna yaxalasın yoxsa yox? O yaxalaya da bilər, yaxalaymaya da bilər. Əsas öz suyu geçsin onu. Dadı qaçar, dadı qaçar. Akşin az qalır. Akşin biraz cəld, akşin cəld 5 dəqiqə vaxt var. 5 dəqiqə ərzində tam hazır olacaq. Hələ ki vaxt da var, rahat işini görürsən. İşimizi görə bilərik də o müddət ərzində. Düyü də qəşən özü üçün daşmasın da. Düyü daşır, düyü daşır. Daşma pulov naran necədir, Akşin? Əla. Əla, elə bax burada daşma pulov. Əlcək ki insin, Akşin əlcək ki insin daha. Buraları hansı alır? Bunlar doğrayacaq. Bunlar da, səhərləqəsiz. Ya, bu düyü axı sən. Narahat olma. Mən dedim də. Əslində gəlib kömək eləyə bilərsən. Vaxt tutarız. Vaxt onsuz da çox var. Yəni, keçiyomuzu gəlib yumurtanı soymağa kömək eləyə bilərsən. Çünki mən inanmıram Akşin çatdıra. Narahat olma. Aha. İki qat gedəcək, hə? Üç. Əla. Əli gəlir bax köməyə, bu dəfə əmoğlu təlaşdadır və əmoğlu nə inir burada? Yumurtanı soymağa da var ki, əmoğlu gəlir soymağa. Adam var yumurtanı hava bıraxır içərisinə. Adam deyir paytaxt salatı. Paytaxt salatına biz vaxt var. Əslində vaxt çatardı, ingridiyyəti çox götürsəydiniz, Vüqar da vaxtı çox verərdi. Vüqar da görsən, dedim. Biraz tez, biraz tez, nə qədər tez eləsən, o qədər yaxşıdır sənin üçün ki, Əli. Canım qutarar, ey, başını yeməyə. Taxta var bir dənə taxta. Taxta var, düyü də ağlayıb, düyü artıq burada, düyüdən çıxıb, yəni düyüdən qəşəng belə necə lazımdır, xəmir düzəldib, qazmaq qoymaq olar. Özə yumru düyüdür burada, yavaş və pişməsində, heç nəyə qarışdırmıram, heç nəyə deymirəm. Çünki buna əslində doğrudan ixtiyarım yoxdur, hər bir şeyə iştirakçılar özləri eləməlidir. Yumurtalar... Əlim yanda, kim onu bilər? Hə, 50 saniyə, 50 saniyə, tez, düyünü əlavə eləməmişsiniz. Biraz da cəld o, Akşin, tez, düyünü götür. Cəld o, 40 saniyə, Akşin, tez elə. Tez, 40 saniyə. Cəld o, yandı. Əşək, qoy yansın, əybiyo bir barmağına, səni kim tanıyan? Tez, 30 saniyə. Cəld, süzmək lazımdır. Dedik, gəl buraya. Akşin, tələsmə, Akşin. Süzmə, götürüb düyünü sulu tək. 19, Akşin, cəld ol, Akşin, tez, yumurta. Mayonesi qat, 2 dənə qab getir, Akşin, 2 dənə qab getir. 10 saniyə. Cəld o, 8, 7, 6, 5, 2 dənə qab, tez, 2, 1, 0, stop. Çatdıra bilmədik. Neyi çatdırmadıq da? Toxunmaq olmaz, qarışdırmaq olmaz. Bizə vaxtı dəqiq demədi. Dəqiq dedik, 15 dəqiqə vaxt idi, 15 dəqiq ərzində belə deyilə çatdırmadınız. İndi nə inəmək lazımdır? Bizim bax bunlara, bütün oyunun gedişatına nəzarət edən münsif heyətimiz var və münsif heyətinin dediyi qərara görə bu salat necədirsə, həmin o salatı qarışdırmadan iki qaba bölürəm. Elə də gedir. Yox, qardaş, qarışdıra bax, bu düz gəlmir. Nətər qarışdırmır? Niyə çatdırmamışsınız da, qardaş? Duz da tökməmişsiniz, duz. Əgər bunlar çatmadısa... Qarışmaq nətər olur? Sor. Qarışdırmaq olmaz. Və mən... Böyük məmuniyyətlə... Bunları iki yerə bölürəm. Baba, qarışdırmıram, ha. Vay, duzu da yoxdur onun. Elə qarışıb əladır. Bax, dolarım. Oradan götürür. Valla, bu salatı elə bir dəfə kimsə yiyib. İndi onun dadına bax, hey sən. Yox, əla salatı. Müsübət, qırqır. Yaxşı, indi bunlardan birini göndərik Müsübə. Əlim yandı arada, yəm əlim. Müsübə gecəm. Bu bodəciyyət çək. Akşı, bunu da apar rəqib komandaya. Bəlkə onlar bunun dadına baxar. Bye.
ki, qarğıdalı duzludur. Baxın, yumurtalar çox səliqəsiz doğranılıb. Mən buna bir xanım gözündən baxıram. Üstəlik də ki, ətin də duzsuzluğu məncə çox böyük problemdir. Hər halda, birazdan indi Hüseyin hazırladığı yeməyi yiyəndən sonra qərar verərik. Famil Hüseynov 1993-cü ildən otel-restoran biznesində fəaliyyət göstərir. Bir çox restoranların qurucusudur. Uzun illər İngiltərədə brand şef kimi fəaliyyət göstərib. Bakıda məşhur restoran şəbəkəsinə rəhbərliyə edir. Yeməklə danışır və onu başa düşür. Salata oxşayır. Çox təəssüflər olsun ki, çox ağır salatdır. Baxaq görə ingredientlər necədir. Toyuq filesi pişir. Ümumiyyətlə, mən belə deyərdim də, bu salat orqanizm üçün çox ağırdır. Çox ağır bir salatdır. Amma nə eləmək olar? Gərək hər şeyin dadına baxaq. Düyü burada demək olar ki, lazım deyildi. Çünki mənə deyil ki, doğrudan da bu düyü, qarğıdalı yumurta, bunlar hamısı bir yerdə parklayış əmələ gətirir. Mən belə deyərdim. Bu qədər. Yeni nəsil Smart Cool Evrolux soyuducuları heyran edici dizayn, detallarda dəqiqlik, ən müasir funksiyalar. Smart Cool soyuducunuz temperaturu ambiyansa uyğun tənzimləyəcək. Meyvə və tərəvəzlər öz təbii təravətində qalacaq. Super Cool və Super Freeze ilə zamanla yarışacaq. Eco Cool ilə enerjiyə qənaət edəcəksiniz. Müasir display və dispenserli modelləri ilə bütün Evrolux mağazalarında. Evrolux, siz ən yaxşısına layiqsiniz. Telefon nömrəsi 050-353-3344, 070-303-3344. Oba Marketdə gün ərzində istifadə edəcəyiniz 700 adda məhsullar var və bütün məhsullar məşhur brend markaların məhsullarıdır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər Oba Marketə. Berghoff 20 ildən çox 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş Berghoff seriyalarının keyfiyyətini və dizaynını siz də qiymətləndirəcəksiniz. Əgər siz yüksək keyfiyyət, mükəmməl dizayn və uyğun qiymətin bir məhsulda birləşməsini istəyirsinizsə, o zaman düzgün ünvandasınız. Ünvan Hüseyin Cavid Prospekti 528A, telefon nömrəsi 077-324-2506 və 012-539-7900. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, digəri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir. Kaspi Uşaq Bağçalarının ünvanları Nəsimi filialı Yusif Vəzir Çəmən Zəminli 11F, telefon nömrəsi 012-565-5893, Əhmədli filialı isə Əhmədi küçəsi 9, ev 41C-də yerləşir. Telefon nömrəsi 012 və yaxud 070-370-7408-dir. Əslində, 2-3 ingredientdən çox gözəl yeməklər bişirmək olar. 3 ingredientdən lap əla yemək, şedevrda hazırlamaq olar. Misal üçün, pomidor yumurta 3 ingredientdir, amma ləzzətindən, dadından doymaq olmur. İndi görək, bizim bax bu komanda nə hazırlayacaq və ingredient sayları nə qədər olacaq? Hazırsınız? Hazırıq. 5, 4, 3, 2, 1 və... Wow, yumurta! Amma nə yumurtadır o? Çiğ olsa yenə yumurta pomidordan olur. Nə bişirsin? Salat elə bizim salat. Niyə ki? Salat deyilmək olar bizdən öncəki yarışmacı kimi. Bayaqşı salatdan necə istəyirəm? Bayaqşı salat çox gözəl salatdır əslində. Nə hazırlamaq olar?
Amma mən başqa bir şey düşünmüşəm, düşünürəm. Ooo, qadınlar təhlükəlidir. Nələrisə düşünürlərsə, əgər qadın sakit dayanıbsa, nə isə düşünürsə, ağa sən heç nə demə. Denən start, qoy bir dəqiqə geçsin. Bir dəqiqə getdi və nələr lazımdırsa, onları yığıb gətirmək lazımdır. Yağı, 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 tələsmə, tez. Soğan, soğan. Elə bu, ağa keçir, ağa keçir. Soğan. Yavaş. Biber. Yerində dayan, gültaz yerində dayan. Tez. Başqa nə? Şüyüt götür, şüyüt. Tez, çatdırmayan. Tez, başqa. Şüyüt də götürdün, makaron götür, makaron. Makaron. Tez. Soyuducuya. 38-37, başqa. Əti götür, əti. Tuzdan, istiyordan. Tuz, ketçup. Tuz, ketçup. Yaşıl nohut, tez. Yaşıl nohut, tez. 65 motor. Ve tuz. Tez. Her şey götürdüm. Yaşıl nohut, tuz. İstiyor. 20 saniye. Varımızdır. Pomidordan, hıyardan. Pomidoru götürebilirsin. Kahıdan, yerinde dayan. Pomidor. Pomidor, bir tane. Sen kahı da götür, dekor edebilirsin. Kahı değil mi? Kök. 6, 5, 4, 3, 2, 1, stop. Neyine ben kişisel dekor pozdun. Alevi kattın birbirine. Vay. Kişini buyur dağılacak yerdir de. Gelip burada yemeği pişirmeniz bəs deyil. Mənim göğertlerimi de dağıdırsın. Sen kahı tanımırsan Hüseyin. Evde 1000 defa yiyirsən kahını. Of. Yazık pəlek. Bunların her birini səhər tezden. Saat 5-də şehli dərib, şehli bunları yığıb, gətirib bura, siz də bunu dağıdırsınız. Fələn istənmə, heç əsəbləşmə, indi sənin üçün Hüseyin çox qəşən yemək bişirəcək və bu yeməyin hazırlanması üçün nə qədər vaxt veririk? Çoxdur bizim indiriyyətimiz, vaxtımız da çox olsun. 1, 2, 3, 4, 5, 6, nə qədər şef yev? Neçə dəqiqə? 17 dəqiqə? Niyə keç olmaz? 17 dəqiqə? Doğrudan? O zaman start, 17 dəqiqəyə start və başladıq. Qırmızı qazan. Soyducunu hər zaman olduğu kimi mən bağlayaram. Qazı yandırın, zəhmət olmasa. Yerində, yerində dayan, yerində dayan. Qazı yandırın. Qoy bu da olsun. Tavan götür, qoy qazın üstünə. Tavanı götür. Soğanı soy, tez soğanı soy. Bıçaq götür, bıçağı. Buradadır, bıçaq buradadır. Soğan soyanda ağlamamak için ne demek lazımdır? Götür. Sen soğanı soy. Bura getir. Burada deyin. Soy, tez. Çetinliği yoktu ki. Yok. Tavan da altında yanır. Hamısı yanır. Çetinliği varsa, götür gelsin. Yak. Nə qədər ya? Hadi bakalım, tök. Əlavə elə. Bəs. Kündürünə su dökür elə. Tamam. Soğanları düzət, hamısını xırdala. Tamam. Tök, soğan tabağı. Orada başqa bıçaq var. Tök tavaya. Ay, sağ ol. Gəl, indi biberlə pomidoru bir tez ol. Əla. Tırt. Adəs. Şeye baxır, əla divandı. Divan əla da, rahat divan. Çəkirim bir şey bizi git. Tez, yavaş. Tez. Və... Hanımlar həmişə məsbəxtə belədirlər də. Girdilərsə 2 dəqiqə içində hər bir şey hazır edib çıxırlar. Və necə lazımsa yüksək. Çox vaxt pişirir bu. Çox pişir. Yumuşaqdır. Çox pişirə bilərsən əslində. Amma yox, yaxşı pişir. Sadəcə onu dağıtın, çünki sarısı bəkdir. Əgər az pişmiş olsaydı, onda... Axşın kömək eləyə bilər, axşın gəlib kömək eləyə bilər. Sağ ol, axşın, çox sağ ol. Lazımsa, deyir axşın, əyləş özün üçün, qəşən istirahətini elə. Şey haradadır? Burada da sən üçün yeməyi hazırlayacaqlar. Pomidoru doğra mənim üçün. Pomidoru necə doğrasın? 11 dəqiqə vaxt var. Qabığını soy doğra. Biraz cəld. Bunu biraz azaldır. Əslində, bu vaxt ərzində səmərəli istifadə etsə çatdıra bilərdiniz. Tez. Bəlkə suyu biraz azaldın, makaronu az su da pişirəsiniz. Onsuz da bizə iki nəfərli yemək lazımdır. Azaldasız mı hərarətini alın? Hərarətini azaldarıq. Zəhmət olmasa. Aha, biraz cəhət. Vaxt çox tez gedir, Gürtaş. Bəlkə qaydasan öz yerinə. Yox. Yox, məndən demək idi. Çatdırarsınız da, çatdırmazsınız da. Görək də, o bizim yemək. Bura qoyun dediniz bunu. Yəni, burada da olar. Burada daha güclü olar sizin üçün. Bunu azaltdınız. Bəli. Gerek qəfədandan su götürərdiniz. Orada qaynanmış su var idi. İzləydim. Altıma gəlmədi, harada da qəfədə. Tez. Cəld ol. 9 dəqiqə yavaş. Oy, ayrım seçdi. Yavaş. Qəfədəndə hiç su yoxdur ki. Cəld ol, amma tələsmə. Çox azdır.
Cəld ol tələsmə. Axşam diqqətlə mən tələ qurmuşlar ki, yıxalım. Mən bildim ki, nahtı belə olacaq. Həm də onları əlavə elə. Sən ora duz da tök, duz tök. Duz? Aha. Hüseyin, vaxtın çox tez gedir. Gürtaş yerinə qayıtsa yaxşıdır. Gürtaş, gəl, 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 gəl. Gürtaş, gəl, tez, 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 gəl, düyməni bas. Gəl, düyməni bas, vaxt çox tez gedir. Bir də, bir də, bir də, yaxşı basma. Qarışdı. Hə, qarışdı, sonra? Azaldı, onun xodunu azaldı, hə, hər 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 Qalxaç, tez, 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 tez. Aha, sonra? Gürtaş yerində, yerində deyin, yerində deyin. Süzmək üçün arada bir süzmək. Süzgəc orada. Gəl, gəl, götür, tez, tez, burada, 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 sil. Birinci bunu süz, bunu süz birinci. Açın makaronu da bir şeydi. 8 dəqiqə. Makaron üçün ən ideal vaxtı bu. 7 dəqiqə, 8 dəqiqə ərzində bişirə bilərsiniz bunu. Suyunu bir balaca azaltmaq lazım idi. Ay, da, neyini sən sana? Bunu tut, bunu. Yerində, yerində deyin. Kənara gəlmə. Yox, heç eləmə. Qoyuram, qoy, qoyuram. Sonra, sonra, sonra. Baxma bunu. Elementar məntiq deyə bu. Sonra, sonra. Qaroxu yu indi, başqa süt kəş götür. Qaroxu təkin bunun içinə. Tez ol. Təkdim bura. Ay, kişi burada dur. Cəl, cəl, cəl. Təkin bunu. Yaxalamalı da ondan. Suya çamsın köküyü qaroxuna, ay Allah. Eybi yox, süt, süt. Nal, dalaşmayın, dalaşmayın. Narahat olun. Biz yerimizi verdik sizə. Yemeyi hər zaman ləzzətli alır. Bunu qoy da, bunu qoy da. Çay içirsiniz, bir təklif eləmərsiniz ki, ay üstə. Valla, bax, bax, bu o elə qarşıqdı ki, orada ona görə heç təklif verməm. Ələ işlər necədir? Əladır. Bizə bir pomidor yumurta pişirəsən yeyəm. Mənim gözüm üstə, mənim gözüm üstə. Yedi gəlin, nə abidirəmişik? Yedi yarışdan nə gözü üstə içir? Biz onsuzsa məvzu bu. Mən deyirdim ki, siz çatdırmarsınız, çatdırmarsınız, doğrudan çatdırmarsınız. Amma bunlar da heç inanmamaq. Hə, inanmır, mən. Sadəcə qarışdırmaq. Bir dənə qarışdırmaq qaldı da bizdə də. Elə elə izlə, orada qarışdır. Təbii ki, çəngəngisən, bir balaca tərpəndin və içəri rahat qarışdır. Çayımızdan ki. Bunu şu canımızı. Gedək mətbəxə, görək hələ Gültac gülünü hazırladığından nə olacaq? Gültac işlə qəyərdədir. Ay Allah, çox pis yerdədir. Kişini buyur, dalsıca yiyir. Özüm bilsəydim yarışardım. Makaron, biz makaronu... Səsim baxdı, mən tamaşalarımı necə oynayacaq? Makaronu əlavə eləmir, bəli. Neyini qaynamır da su. 7 dəqiqə vaxt var, suyu laf azaltsın da. Biraz olsa, olsa oldu, bəsdir. Biraz yumuşaldı, bəsdir. Bəlkə biraz azaldasan suyu, suyu azalt. Qiymə yanacaq. Qiymə yana bilər, ha. Makaron istidir əslində, suyu yiyir. Aaa! Hara, hara, hara! Azalt, bura, bura tök, fərqi yoxdur, azalt, azalt. Azalt, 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 azalt. Bəs, bəs, bəsdir. Apar, qoy, tez ağzını ört, qapağı tərsinə qoy ki, yaxşı bağlansın. Tərsinə qoy, tamam. Şö, gəl. Mən bunu da bilmirdim, ha. Öz adamızdır. Mən burada çox şey örgənim, ha. Doğrudan bilmirdiniz. Doğrudan bilmirdim onu. Mən ki, baxı neydi? Qafağı tərsində qoyanda su tez qaynayır. Tez, tez, tez. İndi qarışdır, qiymədə olsun diqqətə sən. Ümumiyyətlə, belə bir söz var. Deyirlər ki, suya əgər 100 min dəfə qışqırsan, su qaynayır. Qayna, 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 qayna! Yanmır, yanmır. Gəti, baxım ona, yanmır. Bax, gör, bax, bax. Yox, yox, yaxşıdır. Əla, əla. Onu bilirsən, qiyməsi hazır. Hansına bura, bura. Hə, qoydum ora, hə. Nimçə gətir özün üçün yeməyi tökmə, indən hazır qoy. Nimçə, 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 bulut, bulut. Başqam götürürük, aha, əla, əla. Biraz böyüğünü, onun üçünə makaron qoyur. Əlavə elə bilərsən. Əlavə elə, əlavə elə makaronu, makaronu, makaronu. Makaronu əlavə elə, əlavə elə makaronu. Tez, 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 tez. Nə qədər tez eləsən, o qədər sənin üçün yaxşıdır ki. Hamısını? Yox, bir az, bir nimçi oldu. Hamısını neyiniz? Qonağlıq veririk burada. Biraz da. Bəs edə, bəs edə. Bağla, qapağı tez tərsinə qoy. Partukunla tut, əlin yanır. Partukunla tut, partukun. Tamam, makaron, makaron. Qiyməni yaxşı qarışdır. Tez, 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 cəl, cəl. Əla, əla. İki boş qab olmalıdır. İki eyni boş qab olmalıdır. Aha, eyni boş qab. Boş qabın get birini. İki eyni boş qab olmalıdır. Tez ol, get, get. Tez ol, tez ol. Makaron bir var qaynayır. Bir var qaynayır. Makaron bir qaynayır ki burada. Müsibət. Tez ol. Niyə bu birdən fırlanır, gəl, mənə çatır, qabağına qoymur heç nəyə. Başıma fırlanır, başım güzəlim. Yaxşı qarışdır. Qarışdırdıq, əha. Tamam, tök, tök, tök bir kənarını, tök. Yumurta. Ətini, ətli yerini çox tök, qarığını çox tökdüm, qarıq. Neyini, neyini? Qiymə. Hə, sonra? 4 dəqiqə 40 saniyə. Hamısına, tök, qırağına. Əcəb qafiyyət ya, qiymə 4 dəqiqə 40 saniyə. T
Tez ol, tez ol. Göyərtik. Ay, bala, bunu göyərtində əlavə eləyirik. Yaxşı, qəşəng, hə? Üstündən əlavə eləyirik. Tez, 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 Qarışdır, qarışdır. Makaronu yaxşı-yaxşı qarışdırmaq lazımdır ki, bir-birinə yapışmasın. Qaşıqların yerini bilir, bilir, qaşıqın yerini. Qarışdır, hə, tamam. Əslində, çox əla yarışdır. Keçub, aç, aç, keçub, aç, aç, aç. Keçub, hərə nə böyləsin? Qarışlarını deyin, kəmini belə elə. Gəl, gəl, oğlu, fantaziyasın. Belə belə, necə? Beşə düyməni basıb köməkli eləyəsən. Bura. Qəşəng, makaronu yer elə, makaronu o üstünə örtməsin, kənarını, aha, bas, bas, qəşəng, qəşəng bir şeylər elə, ayırsa. Evdə yeməyə kim pişirir, evdə? Evdə yeməyə mən pişirəm, amma min dəfə mən sürpriz edirəm. Burada da pişirərdik də. İki dəfə, əslində vaxta var, ona görə tərəsmə. Yəni ki, mənə elə gəlir ki, 40 saniyə vaxtında... Bəlkə bir baxasan, bəlkə bir baxasan da, qaşıqla götür, ver mənə. Əlinlə yoxla, əlinlə. Yaxşı oğlansan, özümü tələsdirməyim var belə, tələsmə, qoy qaynasın. Yo, əslində italyanlar makaronu necə yiyir? Al dente yiyir. Yəni bir balaca çiğ qalmış. Ah, hə, ala, mən italyanam, mən italyanam, getdik. Ah, təlas be! Mən italyanam! Bir deyək 10 saniyə var, əslində saxlayıb bir az da gözləyəcək. Yox, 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 yox. Çünki vaxt da var, pişirmək olardı hələ onu. Gözəldir. Hüseyin, qazanı qoyuram, qazanı qoyuram, qoyuram, qoyuram. Yağdan bir damcı tök, yağdan bir damcı tök. Sarma, nə bu? Amma bu makaronu yiyək. Tez, bəsdir, bəsdir. Bir həftə yemək yemədə qala bilər. Çünki o makaron bir həftə yemədir də ancaq həzmə var. Qarışdır nimçələrə tök, Hüseyin, qarışdır. Qəşən, qəşən qarışdırıq. Təkrar, tamam. Yağdan əlavə eləsin nəsə oraya. Yağ əlavə eləsin. Uzun qayda, sən, yəni bir də suyunu çəksin, 50 saniyə hələ vaxtı var. Tez ol, Hüseyin, tez. Hələ tələsmə, 50 saniyə vaxt var, 50 saniyə. Suyunu tökmə, Hüseyin, çalış suyunu tökmə. Qaşıqdan götürsün bəlkə, onu qabı batıra bilər. Tök, tök. Qaşıqla, qaşıqla. Qaşıq burada var. Əlcək qabağında deyə, əlcək ilə üzbə özləyir. Bax, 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 buralarda qaşıqlar, qaşıqlar. Qaşıq burada, qaşıq burada. Yavaş, yavaş, tələsmə, 38 saniyə. Aa, dağıtdı, düzəkliyini də dağıtdı. Ax. Axşıq burada yemək var. Nə var, bir dənə papağızı başınıza qoyursa, evdən bayraq çıxırsınız. Vay, bu arvatların halına. 14, 13, 12, 11, 10, 9, 8, 8, 7, 6, 5, 4, 3, 2, 1, stop! Hansını göndəriyim Üzfə? Şüydü mənim başıma tökdü. Hansını Üzfə göndəriyim? İkisi də ləzzətlidir, gözəldir. Yaxşı olmalıdır. İkisi də yaxşıdır, fərq yoxdur yəni də. Biz bunu göndəririk. Bunu göndəririk. Biz bunu göndəririk. Və bu isə sən qəşəyin bir rəqslə. Я потерял её вместе с нею любовь. На щечке родинка, а в глазах любовь. Ах, эта девушка меня с ума свела, разбила сердце мне, покой взяла. Ах, эта девушка меня с ума свела, разбила сердце мне, покой взяла. Ты мне вчера сказала, что позвонишь сегодня, но не назначив часа, сказала просто жди. Ага, что мы запишем? Салатыбызы тәрифләмişti ба. Биләсез. Ахар вакыты дөздә. Дедим на пәләсмә. Кеч кайнады. Ай, лазо пишми. Бираз балаза си, ама ява, дады гәкән. Әтте пишмәмişti, ама мен димәдем. Famil Hüseynov 1993-cü ildən otel-restoran biznesində fəaliyyət göstərir. Bir çox restoranların qurucusudur. Uzun illər İngiltərədə brand şef kimi fəaliyyət göstərib. Bakıda məşhur restoran şəbəkəsinə rəhbərliyə edir. Yeməklə danışır və onu başa düşür. Görünüş pis deyil, doğrudan da. Rənglər yaxşı seçilib, keçubun öz yeri var. Pasta ilə doğrudan da bu makaronla keçub yaxşı gedir, görək dadı necədir. Ən əsas dadıdır.
Elə makaron yeməmişdim. Axır ki, nəsib oldu mənə. Nə deyim, hər şey yaxşıdır makarondan başqa. Makaron çox çiğdir. Ümumi halda belə götürəndə pis deyil. Dadı yaxşıdır. Bu qədər. Yeni nəsil Smart Cool Evrolux soyuducuları heyran edici dizayn, detallarda dəqiqlik, ən müasir funksiyalar. Smart Cool soyuducunuz temperaturu ambiyansa uyğun tənzimləyəcək. Meyvə və tərəvəzlər öz təbii təravətində qalacaq. Super Cool və Super Freeze ilə zamanla yarışacaq. Eco Cool ilə enerjiyə qənaət edəcəksiniz. Müasir display və dispenserli modelləri ilə bütün Evrolux mağazalarında. Evrolux, siz ən yaxşısına layiqsiniz. Telefon nömrəsi 050-353-3344, 070-303-3344. Oba Marketdə gün ərzində istifadə edəcəyiniz 700 adda məhsullar var və bütün məhsullar məşhur brend markaları məhsullarıdır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər Oba Marketə. Berghoff 20 ildən çox 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş Berghoff seriyalarının keyfiyyətini və dizaynını siz də qiymətləndirəcəksiniz. Əgər siz yüksək keyfiyyət, mükəmməl dizayn və uyğun qiymətin bir məhsulda birləşməsini istəyirsinizsə, o zaman düzgün ünvandasınız. Ünvan Hüseyn Cavid Prospekti 528A, telefon nömrəsi 077-324-2506 və 012-539-7900. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, digəri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir. Kaspi Uşaq Bağçalarının ünvanları Nəsimi filialı Yusif Vəzir Çəmən Zəminli 11F, telefon nömrəsi 012-565-5893, Əhmədli filialı isə Əhmədi küçəsi 9, ev 41C-də yerləşir. Telefon nömrəsi 012 və yaxud 070-370-7408-dir. Hə, Famil bəy, bu gün də fərqli yeməklərin dadına baxdınız. Mən, yəni, elektronikalarda hər zaman nömrə 1 olan, çox keyfiyyətli olan və keyfiyyəti ilə hər zaman sevilib seçilən bu Evrolux-un hədiyyəsini biz kimə təqdim edirik, Famil müəllim? Bilirsiniz, mən iki iştirakçını da bəyəndim. Doğrudan da əziyyət çəkiblər, çalışdılar. Yəqin ki, mən bunu qapağı açmaqla bildirərəm. Sayaq. 5, 4, 3, 2, 1 və... Bravo! Əslində, mənə fikirləşirdim ki, görəsən bu saç feyni akşin... Valla, mən tutsaydım da, görəcəydim mən... Mənə deyir ki, bəli, akşin bəy, mənə deyir ki, ürtaşıqam, tutsam da sizə hədiyə edirəm. O zaman, Evrolux-un bax, bu hədiyəsi... Ya, niyə uzun saçım yoxdur, deyin? Sizin istifadə edəcəm, saçlamlıq özəl-özəl... Və oyunun qaydası var. Maraqlı. Oyunun qaydasına görə də, məğlub olana turşu qarışıq verir. İstədiyimizi götürürəm. Özə xiyar turşusu. Onun qaydası və həqiqətən oyun qaydasına görə yəni məğlub olana bu bələngin işlərdir. Və əsas odur ki, məğlub olmayasan, turşu qazansan da, tələvəz olsa da, meyvə olsa da fərq yoxdur. Əsas odur ki, bizim hər zaman dediyimiz bir söz var və bu sözü də ürəklə, israrla 9 milyon qarşısında demək istəyirsinizsə, o zaman gəlin bura və burada anamın yeməyindən yoxdur deyin. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz? Elə isə Xəzər Media YouTube kanalına abunə olaraq verilişi istənilən vaxt rahatlıqla izləyə bilərsiniz.